Kitab-ı Dədə Qorqud, Basatın Təpəgözü öldürdüyü boy. Bir gün Oğuzların yurtlarına düşmən baskın elədi. Onlar gecə ilə qorxub köçdü. Qaçıb gedərkən Aruz qocanın körpə oğlu düşüb yolda qaldı. Bir şir tapıb götürdü, bəslədi. Bir müddətdən sonra Oğuz cəmatı yeni yurduna qayıtdı. Oğuz xanın ilxıçısı gəlib xəbər gətirdi. Dedi, xan, qamışlıqdan bir şir çıxır, sıçrayıb qaçmağı adam kimidir. Atı vurub basır, qanını sümürür. Aruz xan dedi, bu bəlkə yerimizdən qaçanda düşüb itən körpə oğlumdur. Bəylər atlandılar, şirin yatağı üzərinə getdilər. Şiri qaçırıb oğlanı tutdular. Aruz oğlanı evinə gətirdi. Şadlıq elədilər, yemək içmək oldu. Amma oğlanı nə qədər saxlayıb ovundurdularsa, durmadı. Şirin yataq yerinə qaçdı. Yenidən tutub gətirdilər. Dədəm Qorqud gəldi, dedi, oğlum, sən insansan. Heyvanla həm söhbət olma. Gəl yaxşı atlar min, yaxşı igidlərlə birgə çap. Böyük qardaşının adı Qiyan Səlcikdir. Sənin adın Basat olsun. Adını mən verdiyim, yaşını Allah versin. Oğuz cəmatı bir gün yaylağa köçdü. Aruzun bir çobanı vardı. Qonur qoca, sarı çoban deyərdilər adına. Oğuzların önündə bundan əvvəl kimsə köçməzdi. Uzun bulaq deyilən məşhur bir bulaq vardı. Birdən qoyunlar ürkdü. Çoban qabaqdakı təkə hirsləndi, irəli getdi. Gördü ki, bir ət toplusu yatır, par-par parıldayır. Çoban ət parçasına vurduqca, ət topası böyüdü. Çoban həmin yığınağı qoydu, qaçdı. Qoyunların ardınca düşdü. Sən demə, o zaman Bayandır xan bəylərlə gəzməyə çıxıbmış. Bu bulağın üstünə gəldilər. Gördülər ki, bir təəccüblü şey yatır. Başı ayağı bilinmir. Çevrəyə aldılar. Bir igid atdan düşüb onu tərpətdi. Vurdu. Vurduqca da enib vurdu, silkələdi. Birdən bir oğlan uşağı çıxdı. Gövdəsi, adam gövdəsi, təpəsində bir göz vardı. Aruz bu uşağı götürüb ətəyinə sarıdı. Dedi, xan, bunu mənə verin. Oğlum Basatla böyüdüm. Bayandır xan, sənin olsun, dedi. Aruz Təpəgözü götürüb evinə gətirdi. Buyurdu, bir dayə gəldi. Uşaq dayənin canını aldı. Bir neçə dayə gətirdilər. Təpəgöz onları da həlak elədi. Gördülər, olmur. Südlə bəsləyək, dedilər. Gündə bir qazan süd çatmırdı. Bəslədilər, böyüdü, gəzməyə başladı. Oğlan uşaqları ilə oynayırdı. Uşaqların birinin burnunu, birinin qulağını yeməyə başladı. Xülasə, cəmaat bunun əlindən zara gəldi. Aciz qaldılar. Aruza şikayət edib ağlaşdılar. Aruz Təpəgözü döyüb söydü. Belə hərəkətləri qadağan elədi. Təpəgöz sözünə baxmadı. Axır ki, Aruz onu evindən qovdu. Təpəgözün pəri anası gəlib, oğlanın barmağına bir üzük keçirtdi. Oğul, sənə ox batmasın, bədənini qılınc kəsməsin, dedi. Təpəgöz Oğuzların arasından çıxdı. Bir uca dağda məskən saldı. Yol kəsdi, adam oğurladı, böyük quldur oldu. Üzərinə bir neçə adam göndərdilər. Ox atdılar, batmadı. Qılınc vurdular, kəsmədi. Süngünü sancdılar, yerimədi. Çoban çoluq qalmadı, Təpəgöz hamısını yedi. Oğuzların içində adam yeməyə başladı. Oğuzlar yığışıb onun üstünə gəldilər. Təpəgöz görüb qəzəbləndi. Bir ağacı qoparıb yerindən atdı. 50-60 adamı həlak elədi. İgidlərin başçısı qazana elə zərbə vurdu ki, dünya başına daraldı. Oğuzun adlı sanlı igidlərinin bəziləri Təpəgözün əlində canını tapşırdı. Bəziləri məğlub olub geriyə qayıtdı. Oğuzlar Təpəgözə heç nə eləyə bilmədilər. Vahiməyə düşüb qaçdılar. Oğuz yurdu Təpəgözün əlində əsir-yesir olub qaldı. Gedib Dədə Qorqudu çağırdılar. Onunla danışdılar. Gəlin pay ayıraq, xərac verək, dedilər. Dədə Qorqudu Təpəgözün yanına göndərdilər. Gəldi, salam verdi. Dedi, oğul Təpəgöz. Oğuz yurdu əlində əsir olub viran qaldı. Sənin ayağına məni göndəriblər. Sənə vaxt aşırı pay verək, deyirlər. Təpəgöz dedi, gündə 60 adam yığıb verin yeməyə. Dədə Qorqud dedi, bu hesabla sən adam qoymaz, hamını yeyib qurtararsan. Amma gündə 2 adamla 500 qoyun verə bilərik. Dədə Qorqud belə deyəndə Təpəgöz dedi, yaxşı, elə olsun. Lakin mənə həm də 2 adam verin, yeməyimi bişirsin, mən yeyim. Dədə Qorqud döndü, Oğuz yurduna gəldi. Dedi, bunlu qoca ilə yapaqlı qocanı Təpəgözə verin, xurayını bişirsin. Bir də gündə 2 adamla 500 qoyun istəyir. Cəmaat razılaşdı. 4 oğlu olan birini verdi, 3-ü qaldı. 3 oğlu olan birini verdi, 2-si qaldı.
İki oğuldan birini verdi, biri qaldı. Qapaqan adlı bir kişi vardı. İki oğlu vardı. Bir oğlunu vermiş, biri qalmışdı. İndi növbə dolanıb ona çatmışdı. Anası fəryad edib zar-zar ağladı. Sən demə Aruz oğlu Basat harasa döyüşə gedibmiş. Bu zaman gəlib çıxdı. Oğlanın anası dedi. Basat indi çapqınçılıqdan gəlib. Gedim, bəlkə mənə bir əsir verdi. Oğulcuğazımı qurtara bildim. Basat oturmuşdu, gördü ki, bir qadın gəlir. Salam verdi, ağladı, dedi. Ovuclarına sığmır lələkli oxum. Yekə təkə buynuzundan bərk yayım var. İç Oğuzda, daş Oğuzda bəllidir adın. Aruz oğlu, igid Basat, kömək et mənə. Basat dedi, nə istəyirsən? Qadın dedi, vəfasız dünyada bir kişi meydana çıxıb. Oğuz elini yaylağa köçməyə qoymadı. Böyük iti polad qılınçlar bir tükünü kəsə bilmədi. Nizə oynadanlar dərisini dələ bilmədi. Ox atanlar ona kar etmədilər. İgidlərin başçısı qazana bir zərbə vurdu. Qardaşı Qara Günə onun əlində əzildi. Ağ saqqallı atan Aruza qan qusturdu. Meydanda qardaşın Qiyan Səlçikin ödü yarıldı. Can verdi. Qalan Oğuz bəylərindən də kimini şikəst elədi, kimini həlak elədi. 7 dəfə Oğuz elini yerindən qovdu. Xərac istədi, aldı. İndi gündə 2 adam 500 qoyun istəyir. 2 qocana ona xidmətçi veriblər. 2 oğlum vardı. Birini verdim, birisi qaldı. Növbə fırlanıb mənə çatıb. Onu da istəyirlər. Xan, mənə kömək elə. Basatın qaranlıq çökmüş gözləri yaşla doldu. Qardaşından ötürü görək xan nə söylədi. Qayalıq yerdə tikilmiş otaqlarını o zalım yıxmışdı yəqin qardaş. İti qaçan atlarını tövlədən o zalım seçmişdi yəqin qardaş. Fərəhlənib gətirdiyin gəlinini o zalım səndən ayırmışdı yəqin qardaş. Ağ saqqallı atamı oğul deyə ağlatdın yəqin qardaş. Ağca üzlü anamı sızlatdın yəqin qardaş. Qardaşımdan ayrıldım deyə çox ağladı, zarıldadı. Basat həmin qadına bir əsir verdi. Ged oğlunu xilas elə, dedi. Qadın əsir götürüb gəldi. Oğlu yerinə verdi. Həm də Aruzu oğlun gəldi deyə muştuluqladı. Basat atasının, anasının əlini öpdü. Ağlaşdılar, hönkürdülər. Oğuz bəyləri toplaşdı. Yemək içmək məclisləri oldu. Basat dedi. Bəylər, qardaşımın qanını almaq üçün Təpəgözlə qarşılaşmaq istəyirəm. Nə deyirsiniz? Qazan bəy burada söyləmiş görək, xan necə söyləmişdi. Böyük nəhəng oldu Təpəgöz. Göydə çevirdim, yıxa bilmədim Basat. Böyük qaplan oldu Təpəgöz. Uca dağlarda fırlandıq, yıxa bilmədim Basat. Quduz aslana döndü Təpəgöz. Qalın qumaşlıqda yıxa bilmədim Basat. İgid olsan, yaxşıdır. Amma mən qazandan artıq olmazsam Basat. Ağ saqqallı atanı ağlatma. Ağ bir şəyli ananı zarıldatma. Basat dedi, mütləq gedəcəyəm. Qazan dedi, özün bilərsən. Atası ağlayıb dedi, oğul, ocağımızı sahibsiz qoyma. Rəhm elə, getmə. Basat dedi, yox, ağ saqqallı əziz ata, gedirəm. Atasını eşitmədi. Paltarının qolundan bir tutam ox çıxartdı. Qurşağına keçirtdi. Qılıncını da qurşandı. Yayın qoluna saldı. Ətəklərini yığışdırdı. Atasının, anasının əlini öpdü. Halallaşdı. Salamat qalın, dedi. Təpəgözün olduğu Salaxana qayasına gəldi. Gördü ki, Təpəgöz arxasını günə verib yatır. Öz belindən çəkib bir ox çıxartdı. Təpəgözün çiyninə bir ox vurdu. Təpəgöz qocalara dedi, bu yerin milçəyi bizi dilxor elədi. Basat bir də atdı. O da parçalandı. Bir parçası Təpəgözün qabağına düşdü. Təpəgöz sıçradı, baxdı. Basatı gördü. Əlini əlinə çalıb qəhqəhlə güldü. Qocalara dedi, Oğuzlardan bizə yenə bir yeməli yetişmiş quzu gəlib. Basatı qabağına qatıb tutdu. Boğazından yapışıb dedi, ey qocalar, günorta üstü bunu mənim üçün şiş kabab eləyin yeyim. Yenə yuxuya getdi. Basat dedi, ey qocalar, bunun ölümü nədədir? Dedilər, bilmirik. Amma gözündən başqa ayrı yerdə ət yoxdur.
Basat Təpəgözün baş ucuna gəldi. Göz qapağını qaldırdı. Baxdı, gördü ki, gözü ətdəndi. Dedi, qocalar, süngünü ocağa qoyun qızsın. Süngünü ocağa saldılar, qızardı. Basat əlin aldı. Adı gözəl Məhəmmədə salavat çəkdi. Süngünü Təpəgözün gözünə elə bastı ki, gözü məhv oldu. Təpəgöz elə nərə çəkdi, elə hayqırdı ki, dağdaş əks səda verdi. Basat sıçradı mağaraya, qoyunların içinə düşdü. Təpəgöz bildi ki, Basat mağaradadır. Mağaranın qapısında durub, bir ayağını qapının bir yanına, birini digər yanına qoydu. Dedi, ay qoyunlar, bir-bir gəlin keçin. Bir-bir gəlib keçdilər. Hər birinin başını sıxalladı. Toğlu, qoç, gəlin keçin, dedi. Bir qoç yerindən qalxdı, boynuzluyub irəli cumdu. Basat bir anda qoçu basıb kəsdi, dərisini çıxartdı. Quyruğu ilə başını dərdən ayırmadı. Dərinin içinə girdi. Basat Təpəgözün önünə gəldi. Təpəgöz bildi ki, Basat dəri içindədir. Basat qoçun başını Təpəgözün əlinə uzatdı. Təpəgöz qoçun buynuzundan bərk tutdu. Qaldıranda buynuzla dəri əlində qaldı. Basat Təpəgözün ayaqları arasından sıçrayıb çıxdı. Təpəgöz dedi, oğlan, qurtuldun mu? Basat dedi, tanrım qurtardı. Təpəgöz dedi, sənə ölüm yoxmuş. O mağaranı görürsənmi? Orada iki qılınç var. Biri qınlı, biri qınsız. Mənim başımı o qınsız qılınç kəsər. Get götür, mənim başımı kəs. Basat mağara qapısına getdi. Gördü bir qınsız qılınç durmadan inib qalxır. Ehtiyatla öz qılıncını çıxartdı. Qarşısına tutdu. Qılıncı iki para oldu. Getdi. Bir ağac gətirdi. Qılıncın qabağına tutdu. Onu da iki para elədi. Sonra yayını əlinə aldı. Oxla o qılınc aslan zənciri vurdu. Qılınc düşüb yerə batdı. Həmin qılıncın dəstəyindən bərk tutdu. Gəlib dedi, ey Təpəgöz, necəsən? Təpəgöz dedi, ay oğlan, yenə ölmədinmi? Basat dedi, tanrım qurtardı. Təpəgöz dedi, sənə ölüm yoxmuş. Təpəgöz söyləmiş, görək nə söyləyib demişdi. Gözüm, gözüm, yalnız gözüm. Yalnız gözlə mən Oğuz yurdunu əsir etdim. Ala gözümdən ayırdın yiğid məni. Şirin candan ayırsın Tanrı səni. Belə ki, mən çəkirəm göz dərdini. Heç yiğidə verməsin Tanrı bu günü. Təpəgöz yenə dedi. Hardan gəldin yiğid, yerin nə yerdi? Adın nədir yiğid, söylə mənə. Basat Təpəgözə söylədi. Olduğum yer, yurdum mənim gün ortacdır. Mənim adımı soruşsan, Aruz oğlu Basatdır. Təpəgöz dedi, süd qardaşıyıq, qıyma mənə. Basat dedi, ay zalım, ağ saqqallı atamı ağladıbsan, ağ birçəkli qoca anamı inlədibsən, doğma qardaşım, qiyan səlciki öldürmüsən, ağca üzlü gəlinimi dul eləmisən, ala gözlü uşaqlarını yetim qoymusan, böyük iti polad qılıncımı çəkməyincə, qafalı papaqlı başını kəsməyincə, al qanını yer üzünə tökməyincə, qardaşım qiyanın qanını almayınca, qoyaram mı saqqalasan? Qoymaram. Təpəgöz bir daha söyləyib demişdi. Ağ saqqallı qocaları çox ağlatmışam. Ağ saqqalın qarğışı mı tutdu ola gözüm səni? Ağ bir çəkli qarıları çox ağlatmışam. Anaların göz yaşı mı tutdu ola gözüm səni? Bığ yeri tərləmiş cavanları çox yemişəm. Cavanlıqları mı tutdu ola gözüm səni? Əlləri xınalı qızcığazları çox yemişəm. Ovucları, qarışları tutdu ola gözüm səni. Belə ki, mən çəkirəm gözümün göynəmini. Heç kimə verməsin Allah göz yükü, göz qəmini. Gözüm, gözüm, ay gözüm, yalnız gözüm. Basat hirsləndi. Yerindən durub gəldi. Təpəgözün nərdəvə kimi dizi üstünə çöktürdü. Təpəgözün öz qılıncı ilə boynunu vurdu. Başını yayın kirişinə taxdı. Sürüyə-sürüyə mağara qapısına gəldi. Basat bunlu qoca ilə yapaqlı qocanı Oğuz elinə muştuluğa göndərdi. Onlar ağboz atlar minib çapdılar. Qalın Oğuz illərinə xəbər çatdı. At ağızlı Aruz qocanın evinə çapar gəldi. Ona Basatın sevinç xəbərini verdi. Muştuluq, oğlun Təpəgözü öldürdü. Qalın Oğuz bəylər yetişdilər. Salaxana qayasına gəldilər. Təpəgözün başını ortaya gətirdilər.
Dədəm Qorqud gəlib şadlıq havası çaldı. Mərd igidlərin başına nə gəldiyini dedi, danışdı. Eləcə də Basata xeyir dua verdi. Qaradağa yetəndə sən keçid versin. Aşqın daşqın sular keçəsən keçid versin. İgidliklə qardaşının qanını aldın. Qalın Oğuz bəylərini fəlakətdən qurtardın. Qadir Allah üzünü ağ etsin Basat, dedi. Sizə də xeyir dua verək. Ölüm gəldikdə sizi pak imandan ayırmasın. Günahınızı adı əziz Məhəmməd Mustafaya bağışlasın, xan.